Quyuların xeyri olurdu ki, istəyir həyət, istəyir də ev əşyalarının hamısının yuyulması, hamısı onunla tənzim olunurdu. İndi onlar yoxdur. Ancaq buna baxmayaraq, yenə də biz quyuları qoruyub saxlayırıq ki, kür səviyyəsi haçaqsa qalxsa, biz onlardan istifadə eləyək. O quyular qazılanda 2 metrdən su vururdu. İndi 5 metr qazırsan, su yoxdur. Nəyə görə? Ona görə ki, kürün səviyyəsi çox aşağıdır. Kür bunu çatdıra bilmir. Ona görə də ağaclar yanır. Həyətdə neçə də ağac kəsdik biz? Heç nə deyil. Su çatışmadı. O kəsildi getdi. İndi biz ümidimiz kürün daşmağına qalıb. Əgər kür daşsa, yəqin ki, bu quyular da əmələ gələcək. Aydındır ki, su quyularının içərisində su olmalıdır. Su quyularında su da Kür çayından qidalanır. Məsələn, bundadır ki, Kür çayında suyun səviyyəsi aşağı düşdüyüzə, su quyularında suyun səviyyəsi aşağı düşür. Demək ki, bunun vaxtilə dolu olan su quyuları boşalmağa başlayır. Boşalmağa da başlayanda ətraf mühitin atmosferlə qarşılıqlı təsir nəticəsində su quyularında öz davamlı keyfiyyətli su quyuları itirirlər. Bunun ancaq yeganə səbəbi Kür çayında suyun səviyyəsinin aşağı düşməsidir.